Azərbaycan Respublikasında koronavirus COVID-19 infeksiyasına 62 yeni yoluxma faktı qeydə alınıb, 85 nəfər müalicə olunaraq sağalıb. Nazirlər kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış şəxslərdən vəfat edən olmayıb. Azərbaycanda son sutkada koronavirus COVID-19 əleyhinə 462 vaksin vurulub. Nazirlər kabineti yanında operativ qərargahdan verilən məlumata görə bir gündə 1-ci mərhələ üzrə vaksinasiya olanların sayı 285, 2-ci mərhələ üzrə vaksinasiya olanların sayı 50, 3 və daha çox doza üzrə vaksinasiya olanların sayı 103, pozitiv nəticədən sonra booster doza üzrə vaksinasiya olanların sayı 24 nəfərdir.